Buyur. Talibə necə görüntülər? Belə deyim, bəli, Qarabağ büyük bir sayı ilə ilərdədir, amma bir gerçək var ki, indi Əmin hocamla da biz danışırdıq burada. Qarabağ kifayət qədər oynayır, amma kifayət qədər oynayır. Mən daha atak, daha iyi bir Qarabağ gözləyirəm. Yəni bizim oyun səviyyəmiz daha da yüksək olmalıdır. Biraz Avropaya görə, ona görə mən fikirləşirəm ki, bu oyundan sonra gedib Qurban hocayla danışım. Biz gerə hədəfimizi böyük qoyaq və Avropada nə eləyə bilərik? Bəlkə də Qurban hoca bir təklifləri sürdü ki, biz yay olan məşqimizi bu dəsiz xaricə gedirik kamplara, biraz uzadaq. Orada böyük rəqiblərlə oynayaq, uzadaq. Gün qərara gəldim ki, bu düzgün siyasətdir, düzgün hədəfdir. Yəni ki, Allah şükür, uğurla gedir, Mikel çox gözəl cavab verir, belə sürpriz belə çıxışlar edir, çox gözəldir. Reynaldo'nun bu qolu məni həmişə sevədir, Reynaldo mən istəyirəm özümə inansın. Amma dediyim kimi, Qarabağ kifayət qədər oynayır, mən istəyən hələ oyun almır. Düşünmürsünüz ki, bu rəqiblərin zəiflənməsindən, yəni Qarabağ rəqabətsiz olmasından? Yox, səviyyə, bu oyunun səviyyəsi çox yuxarı deyil, mən onu rahatlıqla, biz bunu hamımız görürük, yəni bu çox yüksək səviyyə bir oyun deyil. İndi qarşı tərəfdə cavan oyunçular var, qaçırlar bir sürətləri, əslində bizdən də çoxdur. Əlbəttə ki, bizə təcrübə var, gözəl oyun quruculuq var. Amma dediyim kimi, mən Qurban hocaya inanıram, yəni Qarabağın disiplini var, görürsünüz, işləyirlər. Amma bir söz var da, kifayət qədər işləyirlər, bu biraz məni narahat edir. Amma biz daha da işləmək. Tayyip, siz fikirləşmişsiniz ki, bu kifayət qədər çempionatın səviyyəsinə görə, yəni Qarabağın oyununa təsir edir. Yəni, o sözün anlamı bilirsiniz nədir kifayət qədər, onu açıqlayayım yəni. Yəni, lazımlı qədər oynayır, super oynamır. Nə lazımdır o səviyyə, qarşındakı komandanın səviyyəsinə yəni, uyğun. Kifayət qədər də, bu qədərlə, onu demək istəyirəm, kifayət qədər yüksək anlamda deyil, yəni, bəli. Yüksək oynamamasının səbəbi çempionatımızın səviyyəsinin aşağı düşməsi ilə əlaqədər, yəqin ki, siz də bunu qəbul edirsiniz. Var, bəli, öyle bir fakt var, bu bir gerçəkdir, öyle bir fakt var və indi biz də bunu danışırıq ki, bunu ona görə mən də deyirəm ki, indi aşağı düşəcəm, mənim elə hədəfim Qurban hoca dedim ki, o prerivdə aşağıda idi. Dedim Qurban hoca, biz bugün bir söhbət edək. İnşallah gedəcəm. Bəlkə bu kampın, yaz kampının biraz yay vaxtını kampı uzatmağa bəlkə məsləhətdir ki, orada güclənək, böyük oyunçulara, böyük futbol qruplara oynasaq məcə məsləhətdir. Var mənim, yəqin ki, bundan qabaq da Qurban müəllimlə bu söhbətiniz olub haradasa. Maraqlı Qurban müəllim, yəni nəyə əsas gətirir ki, yəni komanda siz deyən kimi kifayət qədər futbol oynamır. Yəni Qurban müəllim nə cavab verir bunda? Onu ona sorur. Mən onu oğru özüdür. Mən onu bilmirəm. Yəni biz bizim komandayıq. Hər hamımızın da öz fikirləri ola bilər də. Mənim şəxsi fikirlərim bunlardır. Qurban hocanın öz fikirləri. Yəni bununla bağlı danışmısınızlar Qurban müəllimə? İki kitab buyurun. Danışmışıq. Əlbəttə o da razıdır. O da istəyir. Yəni bu təklif ondan gəlib ki, biz Almaniyada biz nə deyim, gedək bu yay kampını uzadaq, Avusturiyada yay kampını uzadaq. O fikir ondan gəlib. Yəqin o da həm fikirdir, həm razıdır. Çünki hədəfimiz Avropadır. Çünki hədəfimiz bu il biz çox arzuluruq ki, Avropa oyunlarında Azərbaycan artıq Qarabağdan bilirsiniz, nəticə gözləyir. Siz axır vaxtdakı prosesləri bilirsiniz. Ölkəmiz böyük savaşla qarşı-qarşıyadır. Qarşı tərəf durmur, qarşı tərəf vazgeçmir iddiasından və biz bunu dünyada yenə Qarabağın bu il bilirsiniz, inşallah Avropaya geçsək, bu yaxın vaxtlarda olacaq, 2-3 ay olacaq haradaysa. Yəni, o vaxt bizim üçün çox stratejikdir, ölkə üçün. Yəni, biz Qarabağ istəyirik ki, burada Azərbaycanın həqli olan tələbini barışçıl, sportiv yoldan dünya tanıtırsın. Ona görə hədəfimiz odur. Qurban hocam hər fikirik, orada bir fikir ayrılığımız yoxdur. Yeni transferlərə ehtiyac görürüz mü? O da Qurban hocadadır. Bizim Allah şükür, orada da mən Qurban hocaya demişəm. İhtiyacı var isə biz hazır, qrup kimi bunu qarşılamaya hazırıq. Yəni, bütçəmiz qeyri-məhdud deyil, məhdud bütçəmizin içərisində normaldır. Allah şükür, Qarabağ bütçəsi stabildir, normaldır. Öz imkanıdır, seçir, maşallah, miçeli gətirir, indi baxın, meyvə gətirir, meyvə verir. Ona görə onu öz əlindədir. Bizdən ona yaşılışıqdır. O özü seçməlidir. Tahir bəy, qəti fikriniz budur ki, Qarabağ bu mövsüm Çempionlar Liqasının qrupuna mütləq düşməlidir. Mütləq, yəni mən belə arzum budur. Arzum budur, ona görə ki, mən deyirəm, bu il çox strateji bildi bizim üçün. Bəlkə də, inşallah, bilirsiniz, proseslər çox sürətlə inkişaf edir. Bəlkə də elə bu UEFA-dan sonra biz toprağımızın bir, indi duadır da, biz öz ürəyimizdəki arzulardır, bəlkə də qaytarıldı bizə. Mən də istəyirəm, tarix olsun, baxın, bugün Qarabağ tarix yazır. Biz deyək ki, falan tarixdə belə oldu, Qarabağ o il çıxış elədi, Avropada bayrağımızı daşıdı, arzularım bunlardı və ondan sonra bu proseslər baş verdi. Mən istəyirəm, bu tarixin bir parçası olaq, bu arzumdur. Və hamımız işləyirik.
Qurban Hoca, oyunçular, baxmayın, indi bugün də gözəl nəticə çıxardılar. Əlbəttə, indi siz də bir insansınız, qarşıdakı insana görə insan həmişə danışır. Siz kimilə tərəfsizsə, o səviyyədə danışırsınız. İnsan da öylədir, futbol da öylədir. Ona görə çalışırıq, amma əlbəttə hədəfimiz odur ki, uğurlar davam edək. Ambisiyamızdan azalmayıb. Azərbaycanda rəqibsiz olmalısınız, Avropada sizə problem yaratmaz? Yəni, sual həmin, yox, hesab eləmirəm ki, rəqibsizlik. Baxın, oyunlar gedir, gördüyünüz kimi oynayırıq. Amma mən hesab edirəm ki, bunun cavabı budur ki, mən ən eləyə biləcəmiz qısa müddət elə yay kampının uzadılması mən doğru strateji kimi qəbul edirəm. Ola bildiyincə, imkan verincə biz də yönətim kimi deyəcək qurban olacaq. Nə qədər qalmaq istəyirsə, orada qalın. Məhdudsuz, siz seçin özünüz ki, Avropaya biz hazırlaşaq. Tabi, yay kampının uzadılmasını dediniz. Yəni, uzadılacaq sözsüz sizin istəyiniz və Qurban bəyin istəyi ilə. Yəni, olmazmı ki, həmin kampda daha güclü rəqiblərlə yoldaşlıq oyunları oynayasınız ki, komanda özünün zəif və güclü cəhətlərini eləyir. Əlbəttə, məqsəd odur. Mən sam sizinlə razıyam. Danışmışsınız kimlərsə, ya hələ qərar verir. Xeyr, indi biz danışacaq, elə bugün gəldim oyundan sonra, indi inşallah. Aşağı düşəcək, Qurban Hoca məni gözləyir, indi danışacaq. Əvvəl müddəti, vaxtı bəyin edib, mən deyəcəm ki, orada yönətim tam dəstək verir. Nə qədər qalmaq sizə qalın, rəqiblərinizi seçin, o Qurban Hocalıq da ondan yaxşı, mən inanmıram ki, o da zəif komanda seçsin. Böyük, mən də o da çox maraqlıdır. Hamımız bir şey istəyirik, o da Avropada gözəl çıxış eləmək istəyirik. Tayyib bəy, ötən mövsüm göstərdi ki, Qarabağ, yəni Avroliqanın qrupunda da, yəni Çempionlar Liqa səviyyəsində bir qrupa düşmüşdü və o göstərdi ki, Qarabağa daha güclü futbolçular çoxluğuna ehtiyac var. Bu il necə? Daha səviyyəli futbolçuların gəlməsi üçün, yəni vəsaitə heç bir problem olmayacaq? Bax, yəni, geçən il amma bir şey yaddan çıxarmayaq, Inter Milan əgər bizim qolumuz alınsaydı, biz başqa cür olacaqdı. Bütün hesab kitab ayrı cür olacaqdı və biz çıxacaqdik, onu da yaddan çıxarmayaq. Baxın, belə deyim, siz bilirsiniz ki, bütün dünyada və Azərbaycanda indi bugün çox çətin bir prosesdən gedirik. Allaha şükür, vəziyyət axır aylarda stabilləşir, ölkəmiz maşallah güclənir. Amma bizim sponsorumuz Azərsun Holding-dir. Allaha şükür, stabilliyi durur. Amma büdcədə belə böyük artımlar zatlar söz konusu deyil. Öyle bir şey imkanı yoxdur, imkanımız yoxdur. Büdcədə azalma yoxdur, amma artım da olabilməz bugünkü şəraitdə. Ona görə mənim isə cavabım budur, Qarabağ stabildir. Amma böyük belə isimlər, belə trafiklər inanmıram ki, onu bizim gücümüz çatsın. Amma aşağı məbləğdə səviyyəli futbolçu. Aşağı məbləğ deyəndə Qarabağın standart məbləğləri nə isə, keçən il Qurban Hocalində nə imkan varsa, bu ildə həmin imkan var, az deyil. Belə deyək də, Qarabağ klubu, yəni milli ordumuz Səngərdə ermənilərə cavab verir, amma Qarabağ klubu Avropada idman yolu ilə düşmənlərimizə cavab verir. Yəni, ən azından dövlətimiz necə orada yüksək səviyyədə baxırsa, düşünmürsünüzmü ki, Qarabağa da haradasa dövlət səviyyəsində daha bir büdcə, qayğı olsaydı, komandamız daha yüksəklərdə olardı və hər dəfə Çempionlar Liqasının qrupunda, Avropa Liqanın qrupunda oynaya bilərdi. Bilirsiniz, biz bir klubuq, bir futbol klubuq, sponsorumuz var, işləyirik. Dövlətdən kömək olsa bizə böyük məmnuniyyətlə, böyük şərəflə qəbul edirik. Amma vaxt çox azdır. Yəni, əgər olsa bir şey olacaqsa, bu tez bu vaxtlarda olmalıdır, mən hesab edirəm. Çünki futbolu gətirmək, seçmək, o hazırlaşma iki ay çox böyük bir süreç deyil. Amma baxın, mən sizə deyim, bu ilki Qarabağ geçən ildən, məncə bu heyətinə baxsanız, yəni Qarabağın stabilini mən nəzərdə tutmanızı istəyirəm ki, stabil bir klub gedir, daha da təcrübəli, futbolcularımız da yaxşıdır. Amma dövlətdən bizə böyük bir kömək olsa, çıxıb bizə desələr ki, siz bilirsiniz, geçən Inter Milanla biz böyük həqsizlər ki, Allah aşkına bu artı təsdiq olundu ki, həqsizlik oldu. Sağ olsun, cənab prezident bizə moral verdi, çıxardı, bizə bütçə verdi. Çox sağ olsun, biz böyük məmnuniyyətlə qəbul edirik. Əlbəttə, dövlətimiz gəlib bizə köməkləsə, böyük məmnuniyyətlə götürərik. Onun hesabatı da var, deyirik, bir futbolcu gətirdik, bunu işlədirik. Amma bu dövlətin sualıdır, mən o barədə bir şey deyirik. Tayyib bəy, Olimpiya stadionu sifarişi ilə bağlı nə düşündünüz? Nə qərar verdiniz? Düzü o barədə biz razılaşdıq, o gün Asif bəli biz tapşırıqlar verdim, axır Asif bəli nədir? UEFA da gəlməyib istəyir, istəyir İyun əvvəlində UEFA bizə göndərir, 6-cı ayın əvvəlində göndərir, istək göndərir ki, hansı stadionlarda oynayacaq komanda. O zaman ki, Tofiq Bəhrən uzatın üzərdirik. Bəli. O ikinci stadion kimi də, yəni Olimpiya stadionunda uyğun bilsəniz verə biliriz. 100%. Mən hazırım, Qurban Hoca ilə danışaq. Mən çox məsləhətdir, mənimlə də o fikirlər razıyam. Çox sağ olun.